kənd tarixi bir kənddir. 10-cu əsrə aid ərəb mənbələrində, Əbu Müslimin xronikası adlı mənbədə qeyd edilir ki, 10-cu əsrin kəndləri içərisində Əniq kəndi də vardır. Əbu Müslimin nəslindən olanlar Xalid və Ramaldan müvafiq olaraq Əniq və Əcəxür kəndlərində məskun olmuşdular. Əniq kəndində Əniq qalası, eyni zamanda Əniq kəndində 20-ci əsrin əvvəllərinə aid olan məscid yerləşir. Əniq qalası dəniz səviyyəsində 1100 metr yüksəkdə yerləşir. Əniq qalası müdafiə məqsədi ilə inşa olunmuş, salavat aşırımını qorumaq üçün inşa olunan bu qala inşa olunarkən, qalanın memarı təbii müdafiə imkanlarından məharətlə istifadə etmişdir. Qalanın tikintisində yerli çaydaşından, çay qumundan, eyni zamanda əhəng qarışığından istifadə olunmuşdur. Çox möhkəm bir qala olubdur, böyük bir qala olubdur. Çünki ərəb mənbələrində belə bir yazıya istinad olunub ki, Dərbənd ilə Şabran arasında Əniq qalası qədər böyük bir müdafiə qurğusu olmamışdı. Ehtimallar olunur ki, qala, deməli, hal-hazırda qalan qalıqlarına əsasən indi deyirik ki, 2 hektara qədər, amma 3-4 hektara qədər bəlkə də ərazini əhatə edibdir. Əniq kəndinin ərazisində qeyd etdiyim kimi 20-ci əsrin əvvəllərinə aid olan hal-hazırda kəndimizdə Tac Mahal adlanan məscid də yerləşir. Bu məscid ancaq kəndimizin ərazisində tikilmiş ilk məscid olmamışdır. Yermolovun Qafqaza yürüşü zamanı 1717-18-ci illərlə bağlı məlumatlarda qeyd olunurdu ki, Əniq kəndinin ərazisində bundan əvvəl torpaqdan inşa olunmuş məscid olmuşdur. Sonra kəndin təbii ki, əhalisinin sayının artması ilə bağlı həmin o məscidin yerində təzə məscidin tikilməsi qərarına gəlmişlər. Kənd ərazisindən ustalar yığılır, 4 usta bunlar arasından seçilir. Usta Hacı Bəkər, Usta Azay, Usta Məhəmməd, Dağıstandan, Yalaq kəndindən usta dəvət olunur. Eyni zamanda bu məscidin inşası başlanılır. Məscidin inşası 1901-1911-ci illərə əhatə etmişdir. Qalanın dağılması haqqında məlumat var bizdə. 1284-cü ilin 11-14 may tarixlərində Munqul Arğun xanın qoşunları tərəfindən dağıdılıb.